əzəmətinə, böyüklüyünə, imkanlarına görə regionun, hətta Cənubi Qafqazın ən böyük idman qurğusu. Söhbət Gəncə İdman Sarayından gedir. 5 ilə yaxındır ki, inşası davam edən sarayda artıq tikintinin son mərhələsidir. İdman sarayının ərazisi 1 hektardan çoxdur. 2 mərtəbədən ibarət binada məşqlər və yarışlar, ambar və restoran üçün 2 mərtəbəli zirzəmi də tikilib. İşlərin böyük qismi yerinə yetirilib. Dəmir beton konstruksiya və hörgü demək olar ki tamamlanıb. Hazırda binada fəaliyyət göstərəcək otelin fasad hissəsində şüşə vurulur. Elektrik, havalandırma sistemlərinin qurulması, kafel metlak və suvaq işləri görülür. Gəncə İdman sarayının demək olar ki, qaba işləri yekunlaşmışdır. Biz artıq bəzək işlərinə start vermişik. Bizim Gəncə İdman Sarayında quraşdırılan avadanlıqlar tam standartlara uyğundur. Beynəlxalq turnirlərin keçirilməsində burada iştirak etmək üçün bizim federasiyalardan qonaqlar dəvət elədi, nümayəndələr dəvət elədi, hamısına özlərin baxışları oldu və onların verdiyi töhfələr nəticəsində biz də çalışırıq ki, bu Gəncə İdman Sarayının beynəlxalq standartlara uyğun şəkildə başa çatdıraq. İdman sarayında beynəlxalq yarışların və təlim məşqlərin təşkil edilməsi üçün hər cür şərait yaradılır. Burada olimpiya və qeyri-olimpiya idman növləri üzrə müxtəlif turnirlər, dünya və Avropa çempionatları da keçirmək mümkün olacaq. Müxtəlif təyinatlı zallarda 12-dən çox idman növü ilə məşğul olmaq mümkündür. Bura idman sarayının ən böyük zalı hesabı olunur. Top oyunları üçün nəzərdə tutulan bu zalda judo, boks və digər idman növləri üçün dünya Avropa çempionatlarının keçirilməsinə də imkan var. Həmçinin eyni anda 3000-ə yaxın azarkeş də yarışları bu zaldan izləyə biləcək. Sözü gedən məkanda VIP qonaqlar üçün xüsusi tribunalar, media üçün yerlər də inşa edilib. Bura isə idman qurğusunun üzgüçülük zalıdır. Burada beynəlxalq standartlara cavab verən üzgüçülük hozu fəaliyyət göstərəcək. Həmçinin bu zalın aşağısında, yəni zirzəminin birinci mərtəbəsində atıcılıq üçün məşqlərin və yarışların keçirilməsi üçün zal da olacaq. Üzgüçülük zalı 1417 tamaşaçı tutumuna malik olacaq. Sarayda qonaqlar və idmançıların istirahət etməsi üçün bowling zalı və digər əyləncəli oyunlar üçün məkanlar nəzərdə tutulub. Hotel və restoranların da xidmət göstərəcəyi idman sarayının tikintisinin bitmə tarixinə gəlincə, Gəncə İdman Sarayında artıq yekunlaşma işləri olduğu üçün biz tam sürətlə, işçilərimiz də tam sürətlə ara vermədən işlərimizə davam edirik. Bizim fikrimiz inşallah dekabr ayının, bu ilin dekabr ayının sonunda yekunlaşdırmağa çalışırıq. Əlimizdən gəldiyi qədər tam gücümüzlə, şirkət olaraq tam gücümüzlə çalışırıq. Görülən işlərlə Gəncə Şəhər İcra Hakimiyyətinin başçısı Niyazi Bayramov da tanış olub. Binanın daxili tərtibatı və quraşdırılacaq avadanlıqların texniki göstəriciləri barədə ətraflı məlumat verilib. Şəhər rəhbəri adiyyat üzrə müvafiq tapşırıq və tövsiyələrini verib. Orxan Cəfərzadə, Sahil Əlizadə, Gəncə.